Mexanizatorlar kənd təsərrüfatı texnikalarından istifadə edərkən qaydalara əməl etməlidirlər. Texnikalar saz vəziyyətdə olmalı, texniki baxışdan keçməli, sığortalanmalı və qeydiyyat alınmalıdır. Beyləqanda təşkil edilən görüş zamanı texnikaların düzgün qaydada istismar edilməsi, qoşqu və yedəyə alma zamanı lazımi tədbirlərin görülməsi, həmçinin texnikaların texniki baxışdan keçirilməsinin vacibliyi önə çəkildi. Aqrar Xidmətlər Agentliyinin texniki nəzarətin təşkili şöbəsinin əməkdaşları mexanizatorlara dövlət nömrə nişanlarının bərkidilmə qaydaları, işıq qaytaranların yerində olması, sükan mexanizmi və əyləc sisteminin saz vəziyyətdə saxlanılması barədə məlumat verdi. Yolda ən azı 4 metrdən də hündür ot kipləri yığılmış qoşquların üzərində insanlar, 4-5 nəfər hərəkət edir. Bu qəti qadağandır. Bunu ən azından sürücü buna imkan verməməlidir. Və dövlət yol polisinə müraciət olundu tərəfimizdən. Dövlət qeydiyyat nişanı olmayan, dövlət qeydiyyat alınmayan, texnikanın deməli müvafiq standartlara uyğun gəlməyən texnikaların yolda hərəkətini qəti surətdə dayandırsınlar. Həmçinin kənd təsərrüfatı texnikalarının dövlət qeydiyyatına alınması, sığortalanması, texniki baxışdan keçirilməsi və bütün mexanizatorların sürücülük vəsiqəsinin olmasının vacibliyindən danışıldı. Dövlət qeydiyyatına alınmaq, deməli, öz yeriyən texnikalar buraxılış markasından, ölkəsindən asılı olmayaraq 31 manat dövlət rüsumudur. Texniki baxışın dövlət rüsumu 10 manatdır, icbari sığorta mütləq sürətdə təqdim olunmalıdır, sürücülük vəsiqəsi mütləq sürətdə təqdim olunmalıdır. Mexanizatorlar bildirir ki, yola çıxarkən, sahədə işləyərkən tələb olunan qaydalara riayət edilməlidir. Çalışmaq lazımdır ki, texnikanı birinci yola çıxarsan, xüsusən də ana yollara çıxarsan, texniki baxışdan keçirək, torun sistemi saz vəziyyətdə olsun ki, gələcəkdə heç bir qəzalara baş verilməsinə səbəb olmayaq. Aqregatlarda iznaqlar olmalıdır. Traktorun bütün sistemi, tormuzudur, pavorotniyidir, bunlar hamısı işləməlidir. Mütəxəssislərin sözlərinə görə xarab olmasın deyə sürücülük vəsiqələri və dövlət qeydiyyat şəhadətnamələri mexanizatorlara plastik kart şəklində təqdim olunur. Qeyd edək ki, belə görüşlərin keçirilməsində məqsəd də texnikalardan istifadə zamanı baş verə biləcək hadisələrin qarşısının alınmasıdır. Mirəl Əkbər Hüseynov, Nərmin İbrahimova, Beyləqan.